eləyim. O gün gördüm, deyir, Çincə danışa bilirsən mi? Deyir, ancaq Çincə danışa bilirəm. Başa düşməsək də qudurmağa çalışacağım. Buyurun, bəlum. Arasından keçərək yaşlı bir adam küçənin qırağına gəlir. Əsgərlər ona icazə vermirlər ki, imperatorun hüzuruna çıxsın. Napolyonun gözü birdən bu yaşlı adama sataşır. Buraxın gəlsin deyir. Əmr verdikdən sonra şərəf tribunasına. Diqqət, hazır ol, Fransa gəlir deyərək salam verir. Gələn adam Napolyonun müəllim idi və o öz müəllimini dəvət edərkən ətrafdakı insanlara Fransa gəlir cümləsini istifadə etmişdi. Yerlər üçün deyil, səyahətlər üçün seçilmişdir. Zaman pula bənziyir, lazımsız yerə xərcləməsən, hər şeyə çatar. Uzaq planları olmayanı yaxında fəlakətlər gözləyir. Sağlam adam 1000 dənə şey istəyir bir gündə, xəstə adam isə sadəcə 1 dənə. Əgər arxanızdan danışırlarsa, onların önündəsiniz deməkdir. Bütün cavabları bildiyini zənn edən insana bütün suallar soruşulmamışdır. Sual soruşan insan bir anlığa axmaqdır, heç sual soruşmayan isə bir ömür boyu. Sevdiyiniz işi görsəniz, bir gün belə işləmiş sayılmazsınız. Dayanmadığı müddətcə nə qədər yavaş getdiyinin heç bir əhəmiyyəti yoxdur. Otaqdakı ən ağıllı adam sənsənsə, deməli, yanlış otaqdasan. Bir insanı durmadan tərifləyən, alqışlayan onun düşmənidir. Ona qüsurlarını deyən isə onu yaradandır, onu inşa edəndir. Və Çinin ilk müəllimi Konfutsi, eramızdan əvvəl 551-ci illər, Fuzi ustad deməkdir, müəllim deməkdir, filosof deməkdir. Konfutsi bilgiyə filosof, Kong deməkdir. Tək hədəfi olubdur ömrü boyunca sadəcə ideal insan yetişdirmək. Və onun ölümündən sonra şagirdləri, tələbələri məzarın başında 3 il yas tutub. 3 il, bəlkə də yer kürəsində yeganə bir insandır, tələbələri, şagirdləri məzarın başında 3 il yas tutub. 19 yaşında bir kurs açır, yəni bizim kimi pul qazanmaq üçün açılmış bir kurslar deyil. Şagirdlərim məzarın başında məhz ona görə tək hədəfi sırf insanlığa xidmət olsun deyə, Və Budda kimin, Aristotel kimin, Sokrat kimin, Konfutsinin də peyğəmbər olduğu da deyilir hətta. Və biz çox hörmətli qonağımızı dəvət edirik. Konfutsi institutunun müəllimi Fangxin Zun. Və müəllimi kürsüyə dəvət edirik. Tamam, gelsin.